videoya keçməsən əvvəl kanala abunə olmağı və videonu bəyənməyi unutmayın. Həmkarlarımızın nədən danışdığımızı başa düşməməsi və Ermənistanın marionet dövlət olduğunu deməsi çox təəssüf doğurur. Məncə İrəvan ilk dəfədir ki, müstəqil hərəkət edir. Axar az xəbər verir ki, bunu Ermənistan parlamentinin sədri Alen Simonyan deyib. Son 30 ildə Ermənistan ilk dəfə dövlətə çevrilib və dövlətçiliyin əsaslarını qoyur. Məsələn, deyə bilərik ki, himni italyan qızından almışıq, başqa bir şeyi Sovet İttifaqından götürmüşük. Sərhədi bizə kimsə çəkib deyir ki, bura da oturacaqsan, ovurlayacaqsan, uşaqlarını əskerlikdən qaçıracaqsan, saraylar tikəcəksən, qarnını otaracaqsan. Düşmən qəfil hücuma keçsə, bizə zəng et, bir az fikirləşəcəyik. Bizim üçün sərfəlidirsə, səni xilas edəcəyik, olmasa 100 il əvvəl olduğu kimi yenə sövdələşmə obyektinə çevriləcəksən, o bildirib